neden bir mektin avazeyi eşkin gülen nale terkin kılmasam ney tek kesilsem ben dübend nale terkin kılmasam ney tek kesilsem ben tüpen. Gəmli oxuyursan, adam eşidən də vallahi ürəyi yanır. Ürəyin yanırsa, demək ki, ruhun var, ay xala. Nə dedin xalan sənə qurban? Əş, heç elə bir söz demədim ki, bir də deyim. Deyirəm, ay xala, bax, bu dünya elə belə gəlib belə getsə,
Bəs bu onun axırı necə olsun? Dünyaya nə olub, xalan? Sənə qurban. Ay xala, dünyaya heç nə olmayıb. Deyirəm ki, bax, maşallah, böyüdük, boya başa çatdıq. Mal, dövlət, pul, hamısı var. Amma Allaha çox şükür, amma baxıram, yenə görürəm ki, elə bil yenə nəsə çatmır. Buy, çatışmayan bir şey varsa, gedəni göndər bazardan alsın. Daha nəyin dərdin çəkirsən, asla sənə qurban. Ay xala, mən səndən böyük şeyin söhbət edirəm. Sənsə məndən bazardan, dükandan danışırsan. Deyirəm bax, ay xala, varımız var. Var. Dövlətimiz var. Var. Pulum var. Var. Amma bir də görürsən ki, var dövlət sahibi olmayan, axı, başqa bir şeyin də sahibi olmalıdır. Bir də görürsən ki, varız dövləti olmayanların, bax, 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 elə bax, bir sürüsü var. Üzülüblər yan-yana. Sən bacır adam, sürünü nə edirsən, ay əsgər? Hey, ay xala, sən yenə də mən deyəni başa düşmədin də. Mən bilirəm, ağam nə istəyir. Nə istəyirəm, balam? Sən istəyirsən. Ay, ağam istəyir. Xətəkar, ay səni xətəkar. Əsgər, bir məni yaxşı başa sal görüm. Axı, sən nə istəyirsən? Əyləş, xala. Xala. Canım deyib, bala. Səncə mənim neçə yaşım var? Sənin? Bu Ramazan yox. Hə. Gələn Ramazan gəlib keçəndən sonra 28 yaşın tamam olacaq. Allaha şükür, sağ və salamat cavansan. Daha nəyin dərdin çəkirsən? İndi bu sağ salamat cavan oğlan neynəsin? Elə bütün günü yesin, yatsın, hə? Əsgər, bir məni yaxşı başa sal görün. Sən axı nə demək istəyirsən? Mən Türkiyə sayar bir arvadam. Ərəb dilini hardan bilirəm, axan sənə qurban. Əşi, daha utanmaq yeri deyil. Bilirsən nə var, xala? Hə. Mən evlənmək istəyirəm. Buy. Vəssalam. Belə çox da yaxşı eləyirsən. Elə mən də bəyəxtan bunu demək istəyirdim də. Bəyəxtan belə deyil. Mən də başa düşüm də. Yoxsa başlamısan, ruh buradan gəldi, sürü oradan getdi. Evlən, toy elə. Qoy dost sevinsin, düşmən də belə çatlasın. Gün o gün olsun ki, toyum da cavab belə sındırım. İstəyirsən, günü bugün çadram salın başıma, gedim sənə qızaqlarım. Rəhmətlik, bacım deyirdi ki, Cahar, əsgəri sataşdır. Onu de qoyun. Başladılar da yenə. Əşi, bəs desən, əvvəli, dur ayağa, dur ayağa. Ay xala. Bəs də bura ağlaşma yeridir. Bu söhbəti açmışıq, bir bunu tamamlayaq da. Evlən xala. Əşi, evlən, evlən deyirsən, nə sayıq evlənim. Elə bilirsən ki, evlənmək asan məsələdir. Evlənmək su içmək kimi asan bir şeydir. Ələ xüsusda səni kimi bir oğlana. Həmi malın, həmi pulun, həmi dövlətin, həmi də ki, cavansan, cavan. Valla padşahın da qızını istəsən, verərlər sənə. İstəyirsən, günü bugüncə, düşüm qapı-qapı, gedim sənə qız axtarım. Ya da özündə hansı bəyin tacirin qızını istəyirsən, gedim alım sənin üçün. Ay xala, qulaq az. İndi mən nə bilim ki, hansı tacirin, bəyin, seyidin qızı yaxşıdır. Mən ki, onları görməmişəm. Bəs mənim gözlərim kördür. Vallah gedərəm, baxaram, bəyənərəm. Sənə bir qız alaram, bir qız alaram ki, bəh. Adam baxanda ağlı gedər. Çadramı sallam başıma, üz gözümü bəzərəm. Çadramı sallam başıma, üz gözümü bəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Çəməndəki o güllərin ən gözəlini üzərəm. Çəməndəki
süzərəm. Toyunda da sənin balam, bax beləcə süzərəm. Yox, yox. Gülbü tut, bu sayaq evlənmək mənə əl verməz. Mən gərək əvvəlcə qızı görüm, bəyənim, sonra alım. Bəs salam. Vay, sən kişi xeylağı, qızı nə sayaq görərsən? Haqq qızını sənə göstərərmi? Bəs bayaqdan sənə nə deyirəm, ay xala? Deyirəm elə bu dünya belə gəlib, belə getsə necə olar? Mən evlənmək istəyirəm, mənə bir yol görürsənsə, bilirsənsə yol göstər evlənim. Mən sənə nə yol göstərim, ay xalan sənə qurban olsun. Demək ki, heç bir yol yoxdur və mən evlənmirəm. Salam aleyküm, ay xalan. Xoş gəlmişsən, ay Süleyman. Nədir sənin dərdin, buna ağzardı. Nədir sənin dərdin, buna ağzardı. Nədir sənin fikrin, belə tarımardı. Nədir sənin fikrin, belə tarımardı. Utanma gəl söylə, elə dərdini mənə. Utanma gəl söylə, elə dərdini mənə. Nə güz sənin böylə, əsər eləyib sənə. Sadir böyle eser eyleyip sana. Eşitmemişsen mi, hele bir mesel de var. Eşitmemişsen mi, hele bir mesel de var. Ne arzun varsa, hele aktaran tapar. Ne arzun varsa, hele aktaran. Balam, nə olub belə qala dinməz durmursan? Yoxsa ki, dünyanın dərdi elə sənə qalıb? Ay Süleyman, birinci sən bizə xoş gəlmirsən. Sağ ol. Deyirəm ki, qardaş, bəli. Deyirlər axı sən bir ağıllı oğlansan. Bura bax, necə yəni deyirlər? Bəyəm, sən inanmırsan ki, mən ağıllıyam? Yox, qardaş, inanıram, inanıram. Amma bir məsəl var. O işdə bir mənə bir məsləhət görsən, lap yaxşı inanırım. Yaxşı de, de gəl. Bəli, necəsən, Deyirəm, bax, ay qardaş. Bəli. Bu dünya elə belə gəlib, belə getsə, bunun axı necə olsun axı? Dayan, bildim nə istəyirsən. Nə istəyirəm, balam? Əlbəttə ki, arvad almaq istəyirsən. Oho, hardan bildin? Elə sifətindən görürəm. Doğrudan. Belədir, belədir, öyle, ay xalan. Elədir, xalan, sənə qurban, elədir. Bəli, belədir, belədir. Bəli, əlbəttə belədir. İndi gördün ki, ağıllıyam. Qardaş, ağıllısan, amma bir məsəl də var. Bax, o məsəldə də mənə bir məsləhət görsən, bilərəm ki, tam ağıllısan. Yaxşı, o məsəlindir. Bax, sən bilirsən ki, bu, mən tacir adamam. Bəli, elədir ki, var. Qız almaq, mal almaq kimi bir şeydir. Bəli. Malın yaxşısı pisi olan Dayan. Kimi. Sən gəl pisinə deyim mi? Hə? Bildim nə istəyirsən. Nə istəyirəm? Sən istəyirsən ki, əvvəlcə qızı görüb, bəyənib, sonra alasın. Balam, hardan bildin? Hə? Elə ağzını açan kimi. Belədir, belədir, öyle, ay xalan. Elədir, xalan qurban, vallahi elədir. Belədir, belədir, öyle, bəli. Bəli, əlbəttə belədir. Bura bax, indi gördün ki, ağıllıyam. Ağıllısan, qardaş, amma bax, bax, bir bağlaca bir iş qalıb. Ona da məsləhət görsən, imanın tam kamil olar. Yaxşı o məsəldir. Yaxşı. Bəli. Ağıllı oğlan. Hə. İndi mən necə eləyim ki, qızı bir bağlaca görüm, bir bələd olum da. Aşı, ondan sonra nə var ki? Aha. Bura bax, görmək istəyirsən. Hə də. Dur gəl, Aybət. Ay ağıllı oğlan. Dayan! Dayan! Vəli, gəl bura. Əskər, onda asan nə var ki? Vəli, paltarın dəyiş. Aha. Köhnəsin giy. Hop.
Koltuğuna da bir top çitmit. Ne varsa vur. Eline de bir arşın al. Ve bu halde dış kapı kapı arşın malı sat. Gördüğün kızların beğen. Bura bak, birin ha. Beğen, seç. Leleşini gönder. Gedim elçili eleyim. Nasıl? Əcəb fikirdi valla. Valla lap yaxşı fikirdi. Ayrı əlac yoxdur. Bura bak. Qoçaq oğlan, indi gördün ki başdan ayağa qədər ağıllıyam. Qardaş, ağıllısan, valla ağıllısan. Ay Süleyman, ay xətəkar, ay Süleyman. Ay Süleyman. Gel Süleyman. Sən ki bu qədər ağıllısan ha. Bəli, bəs sən niyə indiyə kimi özünü qocaldıb evlənmirsən? Ay xala, açığı deyim ki o fikirdən mənim də başımda var. Elə inşallah deyirəm bir nəfər çox tələsir, əvvəlcə onu evləndirək, sonra elə mən də evlənərəm. Çabanlıq, çabanlıq. Hala, bura bax. Sənin fikrinlə. Nə olacaq halan, sənə qurban? Hala belə getməz. Deyirəm, sən də bir Allah bəndəsinə verək, belə canımıza dua eləsin. Heç mən bərə gedən vaxtım bu. Əlbəttə ki, vaxtındır. Hələ biraz üstündən ötü bax. Sən məni lap utandırırsan, ay Süleyman. Bəli. Bəli. Gəl elə. Sən də hazırlaşa. Yox, ay. Əsgər, yenə fikrə getmirsən. Yox, qardaş, heç bir fikrə getməmişəm. Deyirəm elə, sabahdan sən deyən kimi, olacam arşın malçı, vəs salam. Əcəb eləyəcəksən. Allah sənə muradına yetirsin. Elə bizi də. Eylən bu kələy, get arpada, test o elə. Eylən bu kələy, get arpada, test o elə. Bil ki, düşməyəcək böylə kələy bir də ələ. Bil ki, düşməyəcək böylə kələy bir də ələ. Amma bax, unutma sən, unutma sən bizləri sən. Görəndə qaşı qara, gözü qara qızları sən. Amma bax, unutma sən, unutma sən bizləri sən. Görəndə qaşı qara, gözü qara qızları sən. Thank you.
Bir dəqiqə. Bəli. Bəli. Səni çağırırlar. Ay, yaxşı. Yaxşı. Dur! Xanı, sən də arşın balçısan. Eybi yox. Bura gəl, görün nə gətirmisən. Gözəl. Sənə yaraşan malımız yoxdur. Necə yəni, mənim kimi gözələ yaraşan bir şey yoxdur? Ha, mən nə bilim ki, bugün qabağımıza sənin kimi gözəl xanım çıxacaq. Mənə bax, gözlə, özüm gəlib baxaram. Yox, yox, gələn dəfə. Mən bilirəm ki, var. Yox, gələn dəfə. Gözlə. Ay, yox, gəlməyəm. Gözlə, gəlməyəm. Məni qəm basır, qüssə eləyirəm. Hələ bizim ömrümüz başdan ayağa qəm qüssə deyilmi? Vallah, doğru deyirsən. Ay, hanımlar, nə olur ki, belə qəm qüssə eləyirsiniz? Allah qoysa, bugün sabah ağam sizi ərə verər. Gedib ev yiyəsə, oğul uşaq sahib olarsınız, onda heç qəminiz də olmaz. Ay, belli, o cürük ki, bizə ərə verirlər, heç verməsələr yaxşı. Boy, bu nə sözdür danışırsan, ay xanım? Doğru deyirəm. O cürük ki, bizə ərə verirlər, heç verməsələr. Çünki bilmirsən səni kimə verirlər. Getdiyin adam kim olacaq? Cavandır, qocadır, keçəldir, qoturdur, adam döyəndir. Bəs Aygül Cəhrə, onda daha heç yerə getməyib. Evdə qalıb un çuvalına tay olacaqsan. Allah eləməsin. Mən məyər deyirəm evdə qalıb un çuvalına tay olasan. Yox, mən onu demək istəyirəm ki, adam əvvəlcə baxa, beyənə, tər tövrünə bələd ola, sonra ərə gedir. Ay kız, elə söz danışırsan ki,
Vallahi pişmiş toygun gülmeye gelir. Sen bu dört divar arasında kimi görebilirsen ah. Hele bir bakıp beğene sen de. Onda evde kız kalmak daha da yakışılır. Eşi tek ki ağam sizi ere versin. Mən qaçıb gedib nişanınızı görərəm, baxaram, bəyənərəm. Sonra gəlib onsuz sizə danışaram. Belli, görünür bizim adamlığımızı bir sən görsən bəsdir. Daha bizim görməyimiz lazım deyilir. Yox xanım, deyirəm yani əvvəl mən görərəm, sonra siz görərsiniz da. Tək ki bizi ərə versinlər. Yerdə qalan asandır. Yox, mən oğlanı görməsəm, onu sevməsəm, ərə gedmərəm. Amma siz hələ görməmişdən də gedərsiniz. Valla xanım, elə görməmişdən hələ getmək yaxşıdır da. Yoxsa əvvəl görəndə yaxşı olmur. Amma görməyəndə ürəyin tələsir ki, tez görəsən, bax, səni yaxşıca geyindirirlər, rəzigirlər. Sonra da faytona mindirib, Allah Allahla aparırlar. Hələ desən, ayağının atda qurbanda kəsirlər. Sən aparıb gərdəyin dalında oturdurlar. Dananay, dananay, nananay, nananay. Nananay, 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 nananay. Nananay, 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 nananay. Sənin ürəyin başlayır döyünməyə. Dup, dup. Dup, dup. Oğlan indi gələr, bu saat gələr. Oğlan indi gələr, bu saat gələr. Bir də görürsən ki, qapı açıldı. Gözəl bir oğlan otağa daxil oldu. Ay qız, Perli! Atam gəldi. Allah beləsindən saxlasın. Min dəfə demişəm ki, mən yatanda gəl üstümü bastır. Dünən gecə üstüm açıq qalıb. Deyəsəm, belimə soyuq dəyib. Örtəcəydim, ayağa, vallahi örtəcəydim. Hə. Ayata, bizi desəydin örtərdik, bilmədik. demədim də, öz ağlınıza nə gəlib. Yaxşı, siz keçin evə, mən də gedim görüm bazarda nə var nə yox. Keç, tez elə. Keç də, sən niyə diyanmısan? Olmur. Təhlih mənə əl vermir. Düz 5 ildir ki, günü-gündən geriyə gedirəm. Yallah. İsrağa gün, bazarda doktor Mirzə Hüseyni görmüşəm. Deyirəm, a doktor, oram ağrıyır, buram ağrıyır. Mənə nə desə yaxşıdır. Deyir ki, arvad al. Alım, hanı elə bir arvad ki, gələ mən də onu alam. Düzdür. Mənə qız verməzlər. Yaşım çox, pulum da ki yox. Mənimki odur ki, bir hallıca dolluca arvad ola, bir nəfər molla, 3 manat pul, bir kəllə gənc. Bəs səlam şüt tamam. Ondan sonra gecələr arvad bığıma həna yaxa. Səhərlər yuyar. Sonra da oram buram ağrımaz. Əşi, əl qərəz, gedim görüm bazarda nə var, nə yox. Ya Allah, ay sonra, sən gərək ölməyəydin. Ya Allah. Qarşın mala.
var, ne istesəz var. Çit, ipək, bafta, tafta, buyurun. Hanım, nə qədər, nə qədər ölçüm qulluqçunuz üçün? Arşın neçədəndir? Heç kəmi 12 qəpikdən, sizə 10 qəpikdən qurbandır. Bu cür çitin arşınını biz həmişə 8 qəpikdən alırıq. Elə versən, on arşını kəs. Qurbandır sizə, hanım. Bunu tut, möhkəm tut. Tələsmə. 1 1 3 3 4 4 14 14 18. Xanım, ay xanım. Bəsdir, bəsdir. 10 arşın bəsdir. Elə burada cəmi 10 arşındır xanım. Bizə yaraşan heç bir şey yoxdur. Sizə yaraşan parçam çoxdur xanım, elə deməyin. Amma evdədir. Gələn dəfə gələndə gətirərəm. Əlinin bərəkəti mənə bəsdir xanım. Nə bildin ki, əlin bərəkətlidir? Heç, elə belə ürəyimə damdı xanım. Bura. Nə gözəl evdir. Kimin evidir bura? Sultan bəyin. Aa, Sultan bəyin. Abadan olsun xanım. Sultan bəyin bəs qızı hansınız siz? Bu özüdür. Ha, əcəb qızdır vallahi. Allah ömür versin xanım. Gülçəhrə, gəl gedək evə. Yoxsa əmim gələr, acığı tutar. Salamat qal xanım. Sen de, sağ ol. Əcəb qızdır valla. Deyirəm, əsgər, ya qismətli gəl bu qızal. Yaxşı. Qız indi bilsə ki, mən arşın malçıyam. Görəsən, mənə ələ ərə gələr? Qızı bilmirəm, amma atası bilsə ki, mən arşın malçıyam. 100 il qalsa da qızı mənə verməz. Aha, deyəsən, gəlin. Malçının sir sifəti yaxşı idi. İndi Asiyə desən, gəl səni ona ərə verək, bir hər şey qoparar ki, deyər bəyəm, mən arşın malçı tağıyam. Vallahi, atam razı olsa, mən ona ərə gedərəm. Çünki nə sayaq olsa, üzünü görmüşəm. Bilirəm ki, kör deyil, şil deyil, keçəl deyil. Qurtur deyil, yüzü də bir nəcib adamın üzünə oxşayır. Mənə deyir, yəqin əlim bərəkətlidir.
Özü de hele baksın peki güya. Tek beni burada görürsün. Ay Allah. Gör ben neler danışıram. Kim bilir. Belki onun arvat uşağı var. Yok hanım. Oy korktum. Korkma hanım. Aşımı burada unutmuşam, onu aktarırdım. Olsa burada kalardı. Zərər yoxdur xanım. Evdə başqa aşınım var, götürərəm. Xanım, bir dəqiqə. Xanım, Sultan bəyin sənin kimi 12 qızı olaydı. Yəni, nə demək istəyirsən? Yəni, bax, onu demək istəyirəm ki, birini bəyə, birini seydə, birini mollaya, birini tacirə verib, sonuncusunu mənə verəydi. Amma yəqin ki, verməz. Çünki o bir bəyadan mən isə fağır bir aşın malcı. Görünürsən, subaysan. Xalis subayam, xanım. Allahın altında dişlərim pis gedinir. Bir parça çörəyim var. Bəs niçin indiyə qədər evlənməmsən? Axı, nə sayaq evlənim? Görmədiyim, bəyənmədiyim qızı almaram. Gördüklərimdən də bir nəfər var, onu mənə verməzlər. Bəs qız özü sənə gəlməz? Yəqin ki, gəlməz. Çünki o bir bəy qızı, mən isə fağır bir arşın malçı. Sən əvvəl o qızdan sorur, sonra de. Nə bilirsən ki, gəlməz? Ah, doğru buyurursan xanım. El isə də görün, mənə gələrsən. Kim? Nə? Bəli xanım sən. Səni görəcək ürəyim quş kimi əsməyə başladı. Vallah, mən də elə olmuşum. Öyrənib pürfən doludum, görənər işxən doldum. Öyrənib pürfən doldum, görənər işxən doldum. Hər bir dərdə mən doldum, səni gördüm ben doldum. Hər bir dərdə mən doldum, səni gördüm ben doldum. Elə ben doldum, elə ben doldum, elə ben doldum Dilber. Dura bilmem yar sensiz. Elə ben doldum, elə ben doldum, elə ben doldum Dilber. Dura bilmem yar sensiz. Hiç kesin. Ben doldum, elə ben doldum, elə ben doldum.
Adım Gülçöhrədir. Gülçöhrə, Gülçöhrə. Sənin nə gözəl adın var Gülçöhrə. Yaxşı, Gülçöhrə. İndi biz nə sayaq edək ki, atan səni mənə versin? Mən atamdan istəyəm. Aha. Verər, verər. Verməz. Mən özgəsinə ərə getmərəm. Yaxşı. Bəs birdən səni atan zorla ərə verər? Zorla getmərəm. Yaxşı. Bəs birdən səni qaçırarlar? Özümü öldürərəm. Allah eləməsin Gülçöhrə. Elə demə. Mən bu işə bir əncam çəkərəm. Amma sən indi get. Bizi burada görərlər, yaxşı çıxmaz. Olur, Gülçöhrə. Amma onu bil ki, sözümüz sözdür. Sarı, sarı, tez söyle, tez söyle, tez söyle, nedir bu?
sənə nə olur? Neçə gündür perişan görünürsün. Yəqin, nə xoşlamışam. Axı, naxoş olanın bir yeri ağrıyar. Sənin keç yerin ağramır. Haya, sən nə üçün soruşursan? Sən Allah, məni tək burax. Yox, Gülçöhrə. Burada bir hikmət var. Ay qız, bəlkə kiməsə bənd olmuşsan, hə? Mən kimə bənd olacam? Bax, qızardın. Yəqin kiməsə bənd olmuşsan. Bizə arşın malçıdan başqa bir kəs gəlməmişdi. Yəqin o gedəyə bənd olmuşsan. Gedə nə üçün olsun? Bildim, bildim. Arşın malçıya gözün düşün. Ay qız, bir sənə yaraşan işdir. Sən bəy qızı, bəy balası, bir bazarın gədəsinə bənd olursan. Nədir, nədir? Bir balaca sir sifəti var. Valla, istər çıraq kimi yansın. Heç baba bir belə də məhəl qoymara. O hara, mən hara. Asya, özüm də başa düşmürəm buna halı. Yekə qızsan. Belə şeyləri başından çıxar. Bax. Ay qız, bax da. Hə. Mən də sənin kimi gözəl bir qızam. Gör, bir adama bənd oluram. Bir də ki, vallah, atan bilsə səni tikə-tikə doğrayar. Qoy atan bilsin. Qoy məni öldürsün. Canımı bir kərəli qutarsın. Axmaqlama. Gəl, gedə evə. Gəl, gedə evə. Gör, sənə nələr danışır. Nələr danışır. Tələsmə, elə tələsirsən, ne deyən də? Bax, qulaq az, həmin o qız var, bəyat deyirdim sənə. Hə. Bax, o evdə yaşayır, görürsən? Nə gözəl evdə. Şşşt! Deyən də, bir səbirli ol. Bax, o bağlamanı verərsən ona, aha, deyərsən ki, arşın malçı göndərir. Yaxşı, yaxşı. Deyən! Hə. Bəs birdən sələr kimsən, nəçisən, nə deyəcəksən? Kiməm? Arşın malçının xalasıyam. Aha. De git. Deyən! Asta-asta yıxılarsan. Getdikcə qıza daha da bənd oluram. İndi bu həyət, bu baca, hamısı mənim üzümə gülür. Axtarıb tapdım səni. Axtarıb tapdım səni. Səndə mi sevdin yar məni? Gör nə haldır görmür gözüm şadlığımdan dünyanı. Gör nə haldır görmür gözüm şadlığımdan dünyanı. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl. Səni sevdim, yar, səni sevdim, gözüm görməz özgəni. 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 Halal olsun Süleyman. Halal olsun Süleyman. Sən nə kələk bassan şeytan. Öyrədib məni yola saldın, mənə rast gəldi yarcan. Öyrədib məni yola saldın, mənə rast gəldi canan. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl. Səni sevdim, yar, səni sevdim, gözüm görməz özgəni. Səni sevdim, yar, səni sevdim, gözüm görməz özgəni. Ah! Səni sevdim, yar, səni sevdim, gözüm görməz özgəni. Səni sevdim, yar, səni sevdim, dura bilməm, yar. Sən gələn var. Bundan çox boşarı. Min dəfə demişəm, gedin öz haramamızı oynayın. Nələ bax, hələ? Yaxarışma.
Elə bazarda hamı mən deyəni deyir. Deyir ki, arvad al. Hamı, hamı elə bir arvad ki, gələ, mən də onu alam. Ay arvad, hardasan, gəl, gəl. Gəl, gəl, gəl. Oh, bismillah. Məni deyəsən qarabası. Yox, arvaddır. Özü də bizdən çıxır. Bacı, ay bacı. Di görüm, sən kimsən və mənim evimdə nə işin var? Arşın malı gətirmişdim, qızlara göstərim. Yox, arvad olmağın arvaddır. Amma üzünü də görsəm pis olmaz. Bacı, birdən çarşaba bürünmüş kişi olarsan ha. Bu, nə danışırsan ay qardaş? Yox, onda bir bağlaca üzünü göstər, yəqinlik hasil olsun. Hə. Bir bağlaca da. Hə. Bağlaca da. Hə, gördün ki arvada? Gördüm, arvadsan, özü dəsil mən deyən. Yaxşı, bacı, de görüm kimsən, nəçisən və kimin adamısan. Arşın malçının xalasıyam. Özüm də qızlara, gəlinlərə mal satıram. Əş, onu bildim. Sən demədin ki, kimin adamısan? Hə, dəllal Kərbəlay nəslinin külfətiyəm. Bəlkə tanıyarsan. Yax, mənim dəllal məllarlarla işim olmaz. Demək, sən... Yox. Demək, sən arşın malı satırsan, ərin də dəllallıq eləyir, hə? Bəli, ərim dəllallıq eləyərdi. Eləyərdi? Bəs indi nə eləyir? İndi Allah bilir nə eləyir. Rəhmətlik 12 ildir ki, ölüb. Ölüb? Ay Allah ona rəhmət eləsin. Ay Allah onun qəbrini nurla doldursun. Allah əbəzin versin. Yaxşı. Bəs onda biz nə eləyək? Nə eləyək? Əş, onu demirəm. Onu deyirəm ki, düz 5 ildir ki, mən də dolam. Adam təhlikdən bilmir neyniyə. Baxır ora, bura. Yaxşı fürsəti gəri əldən verir. Bacı, bacı, hara gedirsən? Tələsirəm, işim var. Zalımın qızı zalım. Bundan yaxşı iş. Sən dur, mən dur. Gəl, gəl söhbət eləyək. Gəl. Daha deyirsən də. Gəl. Əyləş. Ay maşallah. Ya Allah. Deyirsən dulsan, hə? Bəli, dulam. İş burasındadır ki, mən də dolam. Allahın əmridir, tək sənin başında görünmüyüb ki. Hə, deyirəm, gəl biz bir iş görək. Nə iş görək? O iş ki, nə sən dul qalasan, nə də mən. Nə sayaq edək? O sayaq ki, bir nəfər molla, 3 manat pul, 1 kəllə qənd. Bəs salam, şüt tamam. Heç başa düşmürəm ki, sən nə demək istəyirsən axı? Başa düşmürsən, hə? Onda sözlərimə dürüst qulaq as, ay dil bilməz. Yalla. Bir at aldım, hər yana çapdım, gəl alım, maralım, dil bilməz. Axır gəlib səni tapdım, gəl alım, maralım, dil bilməz. Aman, aman, oy, daşı kəman, oy, gəl alım, maralım, dil bilməz. Aman, aman, oy, daşı kəman, oy, gəl alım, maralım, dil bilməz. Tikdim daş üstədir, gəl alım, maralım, dil bilməz. Hər nə desən baş üstədir, gəl alım, maralım, dil bilməz. Aman, aman, oy, daşı kəman, oy, gəl alım, maralım, dil bilməz. Aman, aman, oy, qaşı kəman, oy, gəl alım, maralım,
bilmez. Her ne desem sen razı ol. Gel alım, maralım, dil bilmez. Aman aman oy, aşık aman oy. Gel alım, maralım, dil bilmez. Aman aman oy, aşık aman oy. Gel alım, maralım, dil bilmez. Ayçi, Ayçi, ağabey! Ay, gir o yana! Ara gid o yana, ağabey! Günün gün orta çağ halkın arvadına eşkinameni okuyorsan. Sen kimsin be sen ana? Ya neçim ben ana? Halamdı da. Ne? Halam? Bəli. Demek arşın malçı sensin. Bəli. Aha, sen bize hoş gelmişsin. Zalimin oğlu zalim, gel. Gel otur. Otur. De görüm, sende hiç insan zat yoktu. Niye? Da niye? Gülküm arvadı 12 ildi saklamışsan evde ara vermiş. Eşi neyineyim ey ağabey? Yaxşı bir adam tapa bilmirəm de ki ara verim. Yaxşı adam? Yaxşı adam ben. Gel qohum olaq da. Doğrudan, əcəb fikirdi valla. Tayım düşümsən sənə nə zarafat eləyəm. Lap dürüst sözümdür. Hə? Hə. Yaxşı. Yaxşı ağabey. Hə. Bax, indi ki sən istəyirsən mənlə qohum olma. Hə. Tutalım bax, mən... Xalamı verdim sənə. Xalan oldu mənim. Ay, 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 deyirəm, tələsmə. Yox. Tutalım deyirəm, ay, tələsmə. Yaxşı. Bax, tutalım, mən xalamı verdim sənə. Xalan oldu mənim də. Ay, düz, tələsmə. Bir səbirli ol. Ay, yaxşı deyir. Sən əvəzində nə verərsən mənə? Əvəzində? Mən sənə nə verəcəyəm? Sənin muzdun o olacaq ki, mənim kimin bir bəylə qohum olasın. Əla. Xalanın muzda olacaq ki, canı rahat olacaq 12 ildən sonra. Yox, deyirəm yanı qapı-qapı gəzib arşın malı satmayacaq. Hə. Sən mənim də muzdun? Heç. Suva biş görəcəm də. Yox, bu sayaq mən əl verir. Yox, deyən görüm. Bəs hansı sayaq sən əl verir? Bax, hə. İndi ki sən istəyirsən mənlə qohum olmaq. İstəyirəm. Gəl səninlə iki başlı qohum olaq. İki başlı? Aha. O necə olur? Bax, mən xalamı verirəm sənə. Xalan oldu mənim. Sən də qızını verirsən mənə. Hə, o da sənin. Abi, qızını deyirəm ha. Nə? Mürtət oğlum, mürtət. Buna bax hala. Mən bəy balası qızını bir bazarın gələrə. Bax, buna bax. Gözləmin içində. Gəl görüm. Ayağın altına. Sən də sənin. Gel. Nə deyirsən? Mən də gedeyim. Gel. Ay yazıq. Sənin günahın neydi? Get. Sən də get. Get bur. Yat ola. Mənə bax hala. Bir şillə çəkərəm ki, dişlərin qarnıma tökülər. Buna bax. Gözümün içinə baxa baxa, mənə deyir ki, qızımı ver mənə. Həh, yoxdur. Mənim bəxtim yoxdur. Arvad gül kimi düşmüşdü əlimin içinə. Mərdümazar oğlu Mərdümazar. Gəldi bütün işləyə körladı. Nə pis oldu mənim halım. Gəl alım, maralım. Bir bilməz. Getdi əldən ifdin yarım. Gəl alım, maralım. Bir bilməz. Getdiyən uzanmağa. Şilap zəhləmi töküb ha. İndi bu saat çağıracaq ki, ay qız Telli, gəl üstümü bastır. Ay qız Telli! Zəhirmar Telli belə çor Telli. Ürəyi var. Gəl üstümü bastır. Gəlirəm ağa, gəlirəm. Eşitdim. Ha öyüd nəsiyyət verirəm. Olmur. Görünür, qız gedəyə yaman bəndir. Ağlayır, ağlayır, gözünün yaşını dolu kimi tökür. Adamın lap rəhmi gəlir. Haradan gəldi çıxdı bu arşın malçı? Yenə bir bəy balası olan, ya da tacir oğlan yeri var. Halbuki bazarın gədəsi. Hey, o kimdir bizə gələn?
Salam aleyküm ay hanım. Hanım, bağışlayın, Sultan Bey'in evi buradır. Bəli, buradır. Hanım, bəs Sultan Bey evde değil mi? Bəli, evde. Bir qədər eyləşim, gedim çağırın. Yakin Sultan Bey'in kızıdır. Amma acep güzel kızdır ha. Bərəkallı əskər. Görünür kişinin ruhu vardır ki, bu cür güzel kız seçib özünə. Evvelden bilseydim ki, Sultan Bey'in kızı bu cür güzel imiş. Elə özüm için alardım. Özüm için istiyerdim. Halbuki indi gəlmişəm kızı əskər için istəyim. Gəlsənə elə gəlmişkən. Kızı özümə istəyim. Ha? Yox, bu namərdlik olar. Əskər mənə etibar edib, mənə elçiliyə göndərib. Mən də kişi gərək dostluğunda mərd olsun. İnşallah mən də özümə gözəl bir qız taparım. Nə olar? Harada qaldı bu Sultan Bey? Bəho! Ay Süleyman, sən bizə xoş gəlmişsən. Səfalar gətirmişsən. Salam əleyküm, ay Sultan. Ay əleyküm əsalam. Buyur, keç evə. Yox, deyəm. Hələ burada hava yaxşıdır, gəl. Gəl burada söhbət eləyək. Əyləş. Otur. Ya Allah. Əyləş. De görüm, ay Süleyman. Nə var, nə yox. Bey, şükür Allah'a her şey öz yerindədir, sazdır. Ha? Ha? Daha nə var, nə yox. Bey, doğrudur, deyirəm, dünyanın işi böyle gəlibdir ki, adam adama lazım olur. Olur. İnsan insana gərək olur. O da olur. Deyirəm, əvvəlcə heç adamı tanımırsan. Sonra tanış olursan. Düzdür. Biraz üstündən ötür, lap elə qohum olursan. Qohum da olursan. Bey, amma bir iş var ki, qohum olanda elə bir insanla qohum olmalısan ki, sənə yaraşan ola. Bəli. Atdı. Düzdür. Sanlı. Bəli. Məsələn, götürək bizim cavan tacir əskəridir. O kim daha Süleyman? Bey, doğrudur. Sən onun özünü yox. Amma rəhmətli atasın çox gözəl tanıyardın. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hə. Deyirəm, Əzzad Hacı Mürsəlin oğlunu deyirəm. Əskəri. Tanıdım. O da atası kimi çox ahıllı, şuurlu, yaraşıqlı. Alveri də çox böyük tərəqqidədir, abəy. Ay maşallah. Yaxşı, ay Süleyman. De görüm, bunun alveri belə tərəqqidədirsə, məndən nə istəyir? Bey, nə istəyəcək? Hə. Sənlə qohum olmaq istəyir. Ay Süleyman, axı mənim qızım hələ uşaqdır. Bey, gərək uşaq olmasın axı. Hə? Gərək uşaq olmasın axı. Özü də sənə deyim ki, o sayaq oğlan sənlə qohumluğun sənin üçün hər bir barədə sərfəli olar, abəy. Düz deyirsən. Əyləş. Ay Süleyman. Bəli. Mənim elə dör qədimdən bu tacirlərlə dostluğum möhkəm olub. Özün bilirsən. Bilirəm. Mənim bu doktor moxturdur, incinar mincinardır, uçitildi mutitildi. Bunlarla aram olmayıb, olmayacaq da. Bəli. Amma iş bundadır ki, düzdür, atasını tanıyıram. Bəli. Amma bir də görürsən ki, yaxşı bir kişidən bərbad bir övlad olur. Bəy, xətrimə deyilsin. Hərgah elə olsaydı, əskər pis oğlan olsaydı, mən Süleyman, sən Sultan Bəyin qapısına gəlib qızı istərdim. Orası da düzdür. O barədə təvəqqə edirəm ki, sözümə inanıb razılıq verəsən. Yaxşı görək, bəy. Ay Allah, Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Bəy, icazə ver, gəlim tuvalet tədarük görür. Yox, elə şey yoxdur. Adət ənənəmiz var. Keç, sənə bir stəkan çay verməyincə içənə bıraxan. Bəy, bazarda bir şey eşit. Yalan sırf, inanma. Yox, yox, yox. Vallahi ömrümdə belə gözəl oğlan görməmişəm. Məndə
bu oğlana bende olacağım. Doğru deyirleri. Adamın adama gözü düşende ehvalı necə de perişan olur. Gözəlim yar gözəlim, bir sözüm var gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim. Aşık oldum sənə mən, etmədim lütfü kərəm, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim. Yanıram eşq oduna, yetmədi feryadıma, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim. Bir sözüm var gözəlim, bu yazıq yarına hədər bir nəzər sal gözəlim, bu yazıq yarına hədər bir nəzər sal gözəlim. Mən ağamın əlindən tutardı. Yoxsa oramı ört, buramı ört. Oramı bastır, buramı bastır. Lap əldən düşdüm ha. Ömrümdə belə şor göz kişi görməmişəm. Bir Allah bəndəsi olaydı, məni calaydı. Yaxamı qutarıydı bunun əlindən. Amma ha nələ bir Allah bəndəsi. Olacaksan
Yoxsa Allah öz bəndəsini getirdi. Ay Allah. Salam eləyəcəyim. Sultan bəyin evi buradır? Hə, buradır. Sonra? Sizdə bir nəfər qonaq var mı? Tutaq ki, var. Sənə nə? Daya acığın niyə tutur? Acığın tutmur. Bura bax. Hə. De görüm, sən kimsən? Mən? Mən kilimsi. Kilimsi nə də? Kilimsi də nə? Bəri bax. Bəs sən kimsən? Mən? Bax, bu evin qulluqçusu. Mən də o evin. Hansı evin? Nöşəri. Hanı bə, hasuyun? O evin. Hanı bə? O evin də, o evin. Dəlilik oluram, mənim maralım. Bura bax, mən səndən ötürü maralzat döylə bax. Məndən ötürü maralzat. Bax, bu canın da sənə peşkeş. Qoy xanımı bəy aparıb tezliyilə toy eləsin. Qoy xanımı bəy aparıb tezliyilə toy eləsin. Səni də cəmən alaram, mən də bir bəy olaram. Səni də cəmən alaram, mən də bir bəy olaram. Pulun var? Var, var. Pulun var? Var, var. Pulun var, gələrəm. Bilirəm, gələrsən. Belə belə yarımsan. Ah, belə ceyranımsan. Var, var. Pulum var. Var, var. Puluma gələrəm. Bilirəm, gələrsən. Belə-belə yarımsan. Ah, belə ceyranımsan. Qoy xanımı bəl aparım. Qoy xanımı bəy aparıb, tezliyilə toy eləsin. Səni də cəmən alaram, sən də bir bəy olaram. Səni də cəmən alaram, sən də bir bəy olaram. Pulun var? Var, var. Pulun var? Var, var. Pulun var, gələrəm. Bilirəm, gələrsən. Belə-belə yarımsan. Ax, belə ceyranımsan. Belə səni istəyirəm, ey səni! Əcəb işə düşdüm. Gözəl! Hə? Ged o sizdəki qonağa de ki, eşiyə çıxsın, sözüm var. Yaxşı. Yeri gözəlim, yer. Yeri ceyranım, yer. Yeri gözümüş, asla geridən, hə? Ay can, ay can. Ağam o xanım alar, mən də bunu alaram. İkimizin də toyu bir gündə. Ay, can, ay, can. Bəy, Allah mübarək eləsin. Allah mübarək. İnşallah toyda görüşərik. Bəy, məndəndir. Əsgər budur. Xeyr, abəy. Əsgərin nökəri bənidir. Allah şəfa versin. Bəli. Bəli. Aha, bəli. Doğrumuşsun. Gəl bura, abəy. Vəli, ged ağaya deyinən ki, işlər düzəlib. Aydan, aydan! Ged ağaya deyinən. Aydan, aydan!
deyirəm də. Allah şəfa versin. Amin. Yaxşı. Bəy, inşallah toyda görüşərik. Toy öz yerində. Sən tez-tez gəl. Gəl bir nətlər zaddan atam. Yaxşı. Sağ ol. Yaxşı ilə. Deyirəm, vaxt var idi. Bizim üçün təyirçə gedirdilər. Ay, benim vay. Ay kız, Telli. Burada ağabey. Gel ben apar. Ay. Thank you.
yoxdur. Mənim bəxtim yoxdur. Arvad göydən düşmüş kimi düşdü ovcumun içinə. Mərdümazar oğlu Mərdümazar. Gəldi bütün işləyi körradı. Buna bax hələ. Dul xalasının yerinə məndən bəy balası qızımı istəyir. Rədd ol! Buna bax. Bir şillə çəkərəm ki, dişlərin ağzına tökülər. Amma xalasını alardım. Alardım, soruşan da olsaydı, deyərdim fəqirin biridir. Aldım suvab olsun. Əşi, əl gələs, olmadı. Ay qız, telli! Bəli ağa. Ged qızları çağır, işim var. Qoy bu şad xəbəri, onlara da deyim, sevinsinlər. Ay maşallah, mənim gözəl balama. Gəl, gəl otur. Siz keçin bu yana. Diyanım burada. Kızım, necəsən? Naxoşluyub eləməmsən ki? Sağ ol ata, yaxşıyam. Hə? Lab yaxşı. Kızım, bilirsən nə var? Xeyr, bilmirəm. Deyim bil, sənə ərə verirəm. Heyvan əlimdən çıxdı. Atacan, mənim nə vaxtındır ki, ərə gedim? Niyə? Sənin elə əsl ərə gedməli vaxtındır da. Maşallah, əlindən bütün işlər gəlir, özün ağırlı, kamallı, əsl vaxtındır getdən. Acığın tutmasın, amma mən ərə girmək istəmirəm. Yaxşı, axmaq-axmaq danışma. Bilirəm, ürəyində sevinirsən. Həm də mən elçilərə söz vermişəm. Allah şükür, gələn oğlan elçiymiş. Mən ərə girmək istəmirəm. Necə yan istəmirəm? Sən bu qoca atavın sözünü yerə salacaqsan, hə? Sənin atan dedisə, ərə get, sənin boyunun borcu odur ki, atava qulaq asıb, ərə gedəsən. Əlbəttə, Gülçöhrəm. İndi atan nə deyir, sən ona qulaq asın. Gördün? İndi ki, səni ərə verirlər, sənin borcun ərə getməyir. Daha burada artıq çək-çövür olmaz. Ay, maşallah. Qoy atan məni öldürsün, amma ərə verməsin. Hə? Deyən görüm, necə yanı ərə verməsin? Qızım, sənə elə bir oğlan tapmışam ki, günün gün orta çağı. Çırağla axtarsan tapan varsa, bax, malı, pulu, varı, dövləti, özü də ki, cavan. Atacan, can. Sən o adama Asiyanı ver, qoy mən evdə qız qalım. Asiyanı? Asiyanı istəyəndə Gülçə, sən istəyiblər, səni verirəm, nə Asiya? Mən ərə getmək istəmirəm. And olsun Allaha, tutaram sənin qulağından, mıxlaram divara. Qızım, sənin atın heç sənin bədbəxtçiliyi istəyə? Yox, düzdür. İndi sən gəl bu daşı tökət əyünlə, atan deyir, ged ərə, ged. Atacan. Can. İndi ki, istəyirsən mən ərə gedim. İstəyirəm. Onda qoy. Hə. Qoy. Hə. Qoy öz istədiyimə gedim. Nə? Öz istədiyimə? Bunun istədiyi kimdir? Sultan bəyin qızı bir bazarın gədasına aşıq olub.
and olsun Allah'a. Sen bir de onun adını çeksen. Seni de öldüreceğim, onu da öldüreceğim, hamımızı öldüreceğim. Atacan'ı öldür. Ha? Öldür. Bir kerelik canımı kurtar. He öldür. Ne öldür? Rett ol gözümün kabağından. Buna bak hele. Öldür. Rett ol dedim sana. Hey. Buna bak. Gelip kızım özünü aşığı. Deya! Siz gelin buraya. Tez eli. Diyanım burada. Deyin görün. Arşın malçı bura ne vaxt gelmişti? Vallahi haberimiz yoktu. Yoktu ha? Yaxşı. Onda mənə deyin görün. Arşın malçı bura ne vaxt gelmişti? Vallahi haberimiz yoktu. Senin o haberin yoktu. Yoktu. Senin yerin altından da haberin var. Sen de gel görün. Gel buraya dedim sen. Sen yoktu ha? Hiç de haberimiz yoktu. Gel buraya. Vay benim mayalım. Vay, vay. Yok, böyle olmaz. Gerek Süleyman'a haber yollayam, gelsinler geceyle kızı kaçsınlar. Yoksa bir dəlli yeliyer, elimden hata çıkar. Ay kız, telli! Buradayım, baka, buradayım. Simirla, sen dinsen, şeytansa. Neyse, gel görün bunu. Yakına gel. Gidin eve, o Gülçöhre'de nedir ya, bilmirəm. Onun başına ağıl koyun. Yoksa and olsun Allah'a. Hamımızı öldür. Öldürürsen ağa. Kırarsan, kesersen, doğruyarsan, hamımızı kırarsan. Öldüreceğim. Çıxır ki, merek. Allah'tan çıxmır. Ne dolu burada? Buna bak. Allah'tan çıxmır. Yürü. Ya Allah. Ne təqsirimiz var ki, Gülçöhrə bir gedəyə bənd olur. Ay qız, get Gülçöhrəni çağır bura. Qız da sən cürətə baxı. Atasına deyir ki, arşın malçıya bənd olmuş. Lap xatadır bu qızın. Oh,
əsgər üstünü də bastır. Öz evimizdən ara qaçaq. Öz evimizdən? Bəli. Başa düşmədim. Bura kimin evidir? Bura mənim. İndi olacaq bizim evimiz. Bəs məni kim götürüb qaçıb? Mən və mənim adamlarım. Sənin adamların? Mən elə bildim ki, atan verdiyi tacirin adamları götürüb qaçıblar. Əlbəttə ki, elədir. Başa düşmədim. Allah eşqinə məni tez sal başa görüm. Bu nə kələkdir? Bax, Gülşöhrə. Sənin istədiyin arşın malçı oğlan da mənəm. Atanın ərə vermək istədiyi tacir oğlandır. Mən özüm belə elədim ki, əvvəlcə səni görüm, bəyənim, soralım. Başa düşdüm. Gəl gedək səni xalamla tanış edim, yolda gəl. Atı ürəkdi, dözmədi. Dedim birdən qız başına bir iş gələr. Gedim görüm necədir. Ay uşaq,
Ay evliyesi. Hiç kim yok değil. Ay sen bize hoş gelmişsin abey. Hoş gördüm. Abalan. Sen askersen yoksa? Hacı Mürseloğlu, tacir asker. Ay hoş gördüm. Seni biri vardı onu okşattım. Kapı kapı gezi başım malı satırdı. He ay seni. Sen de onun halasını almak istedin. He? O da evesinde senden kızını istedi. He? Ahırda da her ikisini kovdun. Sen bunları hardan bilirsen ay asker. Abey necə bilmeyeyim? Həmin oğlan mən özüm idim. He? Bəli. Sən nə xətəkar adamsa? İnanmırsan, kızından soruş. Gülşöhrə. Ay ata, sən bizə xoş gəlmişsən. Xoş gördük, mənim gözəl balam. Gördün, həm sən deyən oldum, həm mən deyən. Yox, hələ ki sən deyən olub, mən deyən olmadı. Keç, keç evə. Ay əsgər, bir görüm, sənin o xalon vardı ya. O doğrudan da var. Yoxsa o da bir kələkdir. Əlbəttə ki var. Var? Var. Di görüm, özü də duldu. Xalis duldu. Ay maşallah, onda mən niyə deyəmişəm? Ver alım da. Hə? Gülşöhrə, zəhmət olmasa xalamı çağır. Hə? Demək, bak, yaxşı ki elə bak, təzə paltarı giyirib gəlmiş. Demək, sırağa görüb. Hə? Bazarda doktor Mirzə Hüseyni görmüşəm. Aha. Deyirəm oram ağrıyır, buram ağrıyır. Mənə deyir ki, arvad al. Mən 100% əminəm ki, xalanı ona göstərsək, deyəcək ərə get. İndi, abey, qulaq as. Sən bildin ki, iki başlı qohum olmaq necə gözəl şeydir? Bildim, ay xətəkar. Bildim. Harada qaldı bu xala? Səbirdə ol. Sən ağ deyirəm, səbirdə ol. Abey, xoş gəlmişsən. Xoş gördük. Gəl. Gəl görüm. Hə. De görüm. İndi nə deyirsən? Bir nəfər molla, 3 manat pul, bir kəlləgən. Bəs salam şüt tamam. Allah xeyir versin. Hə? Nə gözəl. Özümü lap cavan oğlan kimi hiss elədim. Buna bax. Ha, çıxdı. Yox. Mən heç qoca da döyürəm ha. Görəsən. Bax, çıxdı. Əla. Baxdım çıxdı. Əla. Çıxdı. Bəli çıxdı. Salam aleyküm. Çıxdı. Sultan bəy. Hə. Xoş gəlmirsən. Gəl görün bura. Sağ ol, abey. Di görün. Ay Süleyman. Sənin bu dostun da kələkbaz adamdır. Çox kələkbazdır. Hə? Özü də bilmirəm ki, bu kələkləri o kimdən öyrənib. Bilmirsən, hə? Xeyr. Necə yəni, balam? Bütün bu kələkləri sən mənə öyrətmədin, hə? Mərd dostun axırı elə ola. Demək, ay Süleyman. Bu kələklərin hamısının altında sən varsan, hə? Bəli. Hamısının. Yaxşı, de görüm, sən bu kələkləri hardan çıxardırsan? Bəy, elə öz başımdan, hardan çıxardırsan? Ay sənin başıva qurban olaram mən. Yaxşı, bəs Gülçöhrə budur? Bəli. Mən gördüyüm qız ağış ona bənzəmir? Sən yəqin Asiyanı görmüsən. Bəy, Asiya kimdir? Qardaşım qızı. Bəy, elə isə mən niyə subay qaldım? Əşi verin, mən də toydum da. Hə? Nə olar? Ay əsgər. Hə? Bu deyil, elə özü də gəldi. Gəl. Gəl. Gəl mənim gözəl balam, gəl görüm. Keç deyəm burada. Bax, sənə çox ciddi bir sualım var. Yaxşı-yaxşı fikirləş, ondan sonra dinə. Səni... Gedərəm. Gördün? Maşallah mənim gözəl balama. Yaxına gəl görüm. Gəl. Allah xoşbəxt eləsin. Sağ ol, abey. Hə? Ay əsgər. Hə? Bu vəli niyə belə mırıldayır orada? Yazıq vəli niyə mırıldamasın? Gülşöhrəni verdin mənə. Allah xoşbəxt eləsin. Sağ ol. Asiyanı verdin Süleymanı. Allah onları da xoşbəxt eləsin. Xalamı da aldın özün. O artıq xoşbəxtdir. Bu, tellini də ver bu yazıq, bu yetimə qoy, xoşbəxt olsun da. Hə? Hə? Gəl görün bura. Gör necə gəlir. Di görün,
Səni bunu ərə versəm gedərsən? Hə, gedərəm. Yaxşı, ay bəli. De görüm, bunu alarsan? Bəy, siz deyəm, nasıl nə çarəm, İməl? Allah sizi de xoşbaxt eləsin. Keç, xoşbaxt olun. Yaxşı, ay əsgər. De görüm, bəs toyumuz açandı. Elə, bugün. Nə gözəl. Allah xoşbaxt eləsin.